Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Arzularımın həyata keçməsinə meyxana mani oldu, məni məhv etdi. Bunu Baku TV-də yayımlanan Arzunun Vaxtı verilişində məşhur Qəzəlxan Mahir Cürət deyib. Səhətində problemlər olan Qəzəlxan qeyd edib ki, televiziyadan meyxana yarışı ilə bağlı gələn təklif səbəbindən təhsil ala bilməyib. Yarışdan bir həftə sonra məşhurluqdan şəhərə çıxa bilmirdik. Ayda 100 toya çağrılırdım, amma bunun ziyanı elim dalınca gedə bilməməyim oldu. Gedib Bağdatda qalıb bir il ərəb dilini öyrənib yazsaydım, indi bütün şərq ədəbiyyatı məni tanıyacaqdı. Mahir Cürətin sözlərinə görə narkotik istifadəçisi olmasının da səbəbi meyxanadır. Yəqin ki, ayaqlarım da ona görə belə oldu. Qanım zəhərləndi, heç kimi qınamıram. Düzdür, əhatədən çox şey asılıdır, amma bunu insan özü istəyi ilə edir, deyə o əlavə edib.